vermək və yaxud nömrənizin balansınızı artırmaq imkanınız olacaqdır. Bu kart üçün əlavə proqramı köməyə ehtiyac yoxdur, çünki Azərselin kabinetim tətbiqinə bu kart əlavə olunacaqdır. Və ilkin mərhələdə beta istifadəçilər üçün təqdim olunacaq və ilk sayanlardan olmaq üçün videonun aşağısındakı linkə daxil olub gördüyünüz bu formu ad soyad cihazınızın əməliyyat sistemi, yəni Android isə Android, iPhone isə iOS əməliyyat sistemini seçsiniz. Google Play və yaxud Apple Pay, Apple hesabınızı daha doğrusu e-posta ünvanınızı bura qeyd edirsiniz, telefon nömrənizi qeyd edib göndər deyirsiniz. Bundan sonra bu xidmət aktivləşdikdə ilk sizə göndəriləcək və beta istifadəçisi kimi bu tətbiqin yeniləyib bu kartdan istifadə edə biləcəksiniz. Və onu da qeyd edim ki, bu ilkin mərhələdə qeydiyyatda keçənlər üçün kart tamamilə pulsuz təqdim olunacaqdır. Digərdə, yəni daha sonra ödənişli olacaqmı ya yox, bu haqda isə dəqiq məlumat yoxdur. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi, şərhlər bölməsində sualınız və yaxud fikirləriniz varsa yazmağı unutmayın. Sağ olun.